Bütün bu uğurlar ancak müstəqillik dövründə mümkün olmuşdur. Azərbaycan xalqı bir daha görür ki, müstəqilimizin üstünlükləri nədən ibarətdir. Bizim taleyimiz öz əlimizdədir, biz öz taleyimizin sahibiyik. Biz ancaq müstəqillik dövründə belə büyük uğurlara nail ola bilərdik. Ona görə müstəqillik bizim üçün ən büyük sərvətdir, ən büyük nimətdir, ən büyük xoşbəxtlikdir. Biz bundan sonra da müstəqillik və qələbələr yolu ilə gedəcəyik. Eşk olsun Azərbaycan xalqına! Yaşasın!